Qəbələdə baş prokuror yanında Elmi Məsləhət Şurasının Ulu Öndər Heydər Əliyevin 100 illiyinə həsr edilən xüsusi iclası keçirilib. Vurğulanıb ki, Ulu Öndər Heydər Əliyevin müasir Azərbaycan prokurorluğunun formalaşmasında rolu və əhəmiyyəti əvəz olunmazdı. Məhz Heydər Əliyevin təşəbbüsü ilə Konstitusiyaya prokurorluğun fəaliyyətini tənzimləyən ayrıca 133-cü maddə daxil edilməklə prokurorluq orqanlarının dövlət təsisatları sırasında və ümumilikdə cəmiyyətimizdə olan yeri müəyyənləşdirilərək dövlət səviyyəsində göstərilən hər tərəfli dəstək və qayğı nümayiş etdirilib. Bir faktı qeyd etmək istəyirəm ki, prokurorluq əməkdaşlarının heç bir vaxt xüsusi peşə bayramı olmamışdır, qeyd olunmamışdır. Sovetlər dövründə mən xatırlayıram, polis günü var idi, milis günü edirlər. 10 noyabrda səhv eləmirəmsə qeyd edirlər və digər qurumların da peşə bayramı var idi. Məhz Ulundar Heydər Əliyev 1998-ci ildə imzaladığı fərmanla bildiyi kimi 1 oktyabr prokurorluğun peşə bayramı kimi qeyd olunur. Və bütün bunlarla yanaşı hesab edirəm ki, məhz 2000-ci ildə prokurorluğun ayrıca müstəqil qurum kimi, çünki o vaxtı mən xatırlayıram, çoxlu mübahisələr var idi, prokurorluğun yeri və rolu barədə, cəmiyyətdə və komissiyədə. Mən onların belə deyək, birbaşa iradəsindən prokurorluq məhkəmə hakimiyyətinə daxil olmaqla, amma müstəqil qurum kimi fəaliyyətini davam etdirdi və daha da gücləndirildi və inkişaf etdi. Və sevindirici halda ki, Ulu Öndərin siyasi davamçısı möhtərəm cənab prezident İlham Əliyevində daim prokurorluğun fəaliyyətinə yüksək qiymət verir, prokurorluğa etimad göstərir və prokurorluq əməkdaşları barədə qayğını heç vaxt əsirgəmir. İclas çərçivəsində həm də baş prokuror Kamran Əliyevin iştirakı ilə Qəbələ rayon prokurorluğunun inzibati binasının açılışı olub. Qəbələ rayon prokurorluğunun binası 2 mərtəbədən ibarətdir və müasir arxitektura stilistikası üzrə inşa olunub. Ən qabaqcıl müasir texnologiyalarla, eyni zamanda informasiya kommunikasiya sistemləri ilə təchiz olunub. O cümlədən Azərbaycan Respublikası Prokurorluğunun bütün fəaliyyət istiqamətlərini bir vahid elektron platformada birləşdirən və hal-hazırda test rejimi ilə fəaliyyət göstərən elektron prokurorluq informasiya kommunikasiya sistemi binada təchiz olunmuşdur. Bunun üçün də müxtəlif ən son avadanlıqlar, IP, telekommunikasiya qurğuları və digər elektron avadanlıqlar təchiz olunmuşdur. Digər bir tərəfdən vətəndaş məmnunluğun təmin olunması və vətəndaşların qəbulunu, o cümlədən elektron müraciətlər üçün geniş imkanlar yaradılmışdır. Qəbələ rayon prokurorluğunun əməkdaşlarının səmərəli şəkildə fəaliyyət göstərməsi üçün bütün lazımı, zəruri şərait, o cümlədən konferans zalı, iclas zalı, elektron kitabxana, kriminalistik avadanlıqlarla təmin olunmuş kriminalistika otağı, müxtəlif istintaq hərəkətləri üçün nəzərdə tutulmuş vizual tanınma otağı da quraşdırılmışdır. Yeni binanın istifadəyə verilməsini prokurorluq əməkdaşlarının əməyinə verilən yüksək qiymət kimi dəyərləndirən baş prokuror Kamran Əliyev Azərbaycan dövlətinin inkişafı naminə bundan sonra da böyük səylə çalışacaqlarını bildirərək kollektivə uğurlar arzu edib.